Bugündən ölkəmizdə karantin rejimində yumşalmalar başladı. Bir çoxlarının açılışını səbirsizliklə gözlədiyi iri ticaret mərkəzləri, mollar, məhcidlər, idman zalları öz qapılarını insanların üzünə açdı. Nazirlər Kabinetinin qərarına əsasən nəzdindəki uşaq və digər əyləncə mərkəzləri, kinoteatrlar istisna olmaqla bu obyektlərin fəaliyyətinə icazə verilir. Karantin rejiminin qaydalarına riayət olunması nəzarətdə saxlanılır. Biz deməli ticaret mərkəzinin tam fəaliyyət göstərməsi üçün bütün əməli tədbirlər görmüşük. Hal-hazırda özünüz görürsünüz ki, girişdə bütün dezinfeksiya edici məhlul, deməli, vətəndaşların əl çantalarının yoxlanılması, deməli, maskanın təmin olunması, kimdə maska yoxdur, maskanın təmin edirik. Bugündən idman zalları da fəaliyyətə başladı. Yaşı 18-dən aşağı olan şəxslərdən başqa idman və sağlamlıq bərpa obyektlərinə yalnız COVID-19 pasportu və ya COVID-19-a qarşı immunitet sertifikatı olan şəxslərin zallara girişinə icazə var. Bugündən məscidlərin də fəaliyyətinə icazə verildi. Nazirlər Kabinetinin mayın 26-sında qəbul etdiyi qərara əsasən karantin rejiminin tələblərinə əməl olunaraq bu fəaliyyətə icazə verilir. Əsas tələb odur ki, vətəndaşlar mütləq qaydada özləri ilə COVID-19 pasportunu təqdim etməlidirlər və bunu məscidlərin imamları və icma üzvləri yoxluyur və nəzarət edirlər. Eyni zamanda icma üzvləri həmçinin sanitar-gigiyenik qaydalara əməl olunub-olunmamasını da nəzarətdə saxlayırlar. Çox sevindirici bir məqam və fəxarətlə deyə bilərək ki, heç bir problemimiz olmadan bir-bir vətəndaş özləri anlayışla qəbul edirlər, gəlirlər, keçirlər namazına və namazlarını inşallah. Yəni, bizim xalqımızın buna ehtiyacı vardı ki, inşallah məscidlərdə dua olunsun və artıq o məqam gəldi, yetişdi. Gəlirlər 1 metrə, 1 metrə 20 santı, 1 metrə yarım məsafədə dururlar, namazlarını qılırlar və ibadətlərini eləyirlər, çıxıb gedirlər işlərin dalıca. Yəni ki, ondan sonra növbəli şəkildə 50 nəfərdən çox hələ ki, ehtiyac yoxdur ona. Dini ibadətlər əraziyə uyğun olaraq 50 nəfərdən çox olmamaq şərti ilə baş tutur. Bu günü biz gözləyirdik. Bağlanan günündən ta açılan günlərdə şükür Allaha ki, açıldı. Qapıdan keçəndə maskanı yoxladılar, özümüzü də yoxladılar aparatla. Ondan sonra daxil olduq, namazımızı, ibadətimizi qıldıq. Şükür olsun Allaha, hər şeydə əla oldu. Biz çoxdan gözləyirdik ki, açılsın. Şükür ki, açıldı. Siz baksel vırdırmışsınız ya yox, o barədə soruşdular ciddi şəkildə. O isə biz üçün çox yaxşı rahatlıq verdi ki, deməli, hər kəsdən soruşulur. Ve indi özümüzü rahat hissediyoruz. Bu yumşalmalar insanların üzərinə həm də böyük bir sosial məsuliyyət qoyur. Hər kəs karantin rejiminin sanitar-gigiyenik qaydalarına əməl etməyi özün həm vətəndaş, həm də mənəvi borcu bilməlidir. Cəmiyyətimizin karantin rejimindən tez bir zamandan çıxması üçün bu mütləqdir.